Məməzlərim, salam. Eman mətbəxinə xoş gəlmisiniz. Qışa hazırlıq silsiləsi davam edir. Mən bu gün siz üçün nə hazırlayacağım? Çoxdan istədiyiniz, gözlədiyiniz kələm turşusu. Bu cür gözəl, dadlı, ləzzətli kələmi hazırlamaqdan ötəri, baxa görək, hansı ərzaqlardan istifadə elədim. Kələm turşu üçün bizə lazım olan ərzaqlar. 6 kilo kələm, 1 kilo şirin biber, 3 ədəd acı biber, yarım kilo kök, yarım kilo çulundur, 1 baş sarımsaq, 2 dəstə cəfəri. Bizə lazım olacaq keşniş toxumu, bizə lazım olacaq çüy toxumu, turşu üçün xüsusi olan duz və təbii ki, üzüm sirkəsi. Məməzlərim, mən kələmi, bax bu ölçüdə doğruyuram. Baxın görün, nə çox balaca, nə də çox iri. Və mən kələmi doğramağa davam edirəm. Kələmi doğradım, qutardım. Mən bura dolu 6 xörək qaşığı duz əlavə eləyirəm. Ha belə. 6. Duzu səpəndən sonra kələmin hər tərəfinə xudmanı belə yayırım ki, kələm bir bağlaca yumuşalsın. Yarım saat keçdi. Mən kələmi qarışdırıram və bir daha 6 saat gözləyəcəm ki, kələm yumuşalsın. Çuğunduru sürtkəcin bax bu gözündən keçirdirəm. Kələm turşunu hazırlayanda mən çuğunduru bax bu formada xoşlayıram. Yenə də siz özünüz necə istəyirsiniz, öz zövqünüzlə o formada da çuğunduru hazırlayın. Bir məqamı da sizə çatdırmaq istəyirəm. Siz bunu əlinizlə də doğraya bilərsiniz. Sadəcə olaraq əllə doğrananda nə qədər nazik doğrasanız da biraz qalın çıxır. Bunun nazikliyinə baxın və yenə də deyirəm. Siz bunu hətta sürtkəcin o biri gözündən də keçirdə bilərsiniz. Çuğundur niyə keçirilir sürtkəcdən? Onda kələm çox tez qırmızı rəng olur. Eynən kökü də həmin bu yerindən keçirdirib. Baxın görün, nam nazi, tel kimi. Biberi də elə hesab eləyin ki, kələm hansı formadadırsa, kələm, çuğundur, kök, bax, şirin biber də o fasondadır. Növbə gəldi acı biberə. Baxın görün. Bax belə. Sıra gəldi sarımsağa və onu da vurğuluyum ki, sarımsaq ümumiyyətlə zövqə baxır, amma o nə tutmadı ki, əyəm onun tərkibində sarımsaq yoxdursa.
Sarımsak da hazırdı. Altı saat keçdi, hazırladığım içliyi əlavə eləyirəm kələmə. Üç xörək qaşığı keşniş toxumu. İki xörək qaşığı şüyüd toxumu. İki dəstə doğranmış cəfəri. Bunun hamısını birlikdə yaxşı-yaxşı qarışdırıram. Fikir verin, kələm duzla birlikdə qalandan sonra bir balaca yumuşalıb. Kələmi içliyinə qarışdırandan sonra yenə də 6 saat gözləyirəm. Kələm biraz da yumuşalacaq və çox-çox dadlı olacaq. Bir dəfə də yaxşı qarışdırıram. Mən bax bu cürlə balona yığacam. Niyə? Ona görə ki, enlidir. Siz hətta böyük qablara da yığa bilərsiniz. Çuğundurla köklə törkanın xüsusi gözündən keçirtmişəm deyə çuğundur da kök də kələmlə eyni qalınlıqdadır. Fikir verdiyiniz kimi kələm baxın nə qədər şirəsi var. Ləyənin içində və mən o suyu atmayacağım. Kələmi yığanda çalışırım ki, nə çox dolu da olmasın, amma çox boş da olmasın. Lap bərk də olmasın ona görə ki, kələm artıq yetişib hazır olanda başlayır qaynamağa, yəni bilirsiniz. Ona görə çoxla bərk dolu eləməyin. Artıq balon dolub və bu balonun hazır vəziyyətinə baxın. Çox gözəl. Hər balona bir dolu xörək qaşığı duz. Hər bir balona bir armudu stakan üzüm sirkəsi və onu vurğulayım ki, fikir verin. Biz kələmi duzda saxladıq, 6 saatdan bir, yəni qarışdırdıq. Ona görə də biz kələmi 3 balona yerləşdirdik. Sirkədən sonra balonları dolduruyorum adi soyuq suyla. Yəni adiyyatlığı yoxdur, qaynamış sudur, çiy sudur, adi soyuq suyla. Məsələn, çoba belə biraz çətin gedəndə belə köməkli eləyirəm ki, su axıra qədər getsin. Suyu ağzına qədər dolduruyorum və kapronu qapaqla balonların ağzını bağlayıram. Hazır olan kələmi saxlayırsınız sərin yerdə. Gözəlliyinə görə gözəldir, möhtəşəmdir. Dadını isə hazırlayın və siz özünüz görəcəksiniz. Mənim əzizlərim, kələmi yığdım, qutardım. Deməli, kələmi video diqqətlə baxanda mən orada da vurğuluyuram. 6 saat aralarında ara olmaqla. Mütləq doğranmış kələmi duzluyuruq ki, kələm bir bağlaca yatsın, canına da duz yerisin. Təzdən içliyi də qarışdırandan sonra yenə 6 saat gözləyirəm və 6 kilo kələmlə bizdə belə bir gözəl kələm ortaya gəldi. Mənim əzizlərim, Elmira Qadirova YouTube kanalına daxil olursunuz, videoma diqqətlə baxırsınız, təbii ki, abunə olursunuz, təbii ki, bəyənmə eləyirsiniz və mən sizi inandırım ki, siz belə dadda
kələm hələ heç yerdə yeməmisiniz. Təsvir edin, keşniş toxumu, şüyü toxumu, tərəvəzlər, bəh, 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 ölü isə dirilər. Hazırlayın, ailə üzvlərinizlə qəşək kartof qızardın, sarı köpünə kərəyağına. Bunu da qəşək boşqaba servis edin, yiyin, nuş edin, mənə də dua edin. Sağ olun.